Anadır, nətərsiniz, yaxşısınız? Bəhruz Sərdaroğlu, Elmir Elvin oğlu, Elmir bala, Elmir Kürdəmirli, salamlayıram səni. Allah can sağlığı versin, Allah uzun ömür versin sizlərə. Ali gəl, Ali, xoş gəlibsən, gəl, gəl. Gəl, lən aranı çıxart gələn. Allah can sağlığı versin. Nətərsiz, yaxşısınız? Qabaqdan bizim əziz bayramımız gəlir. Allah can sağlığı versin. Evimizə, obamıza. Götür görün. Əli gəl görün bura, Əli. Ya Allahın adı. Bahruz bala, gül bala. Nətərsən? Elmir bala, gül bala. Bəxtimə kamera arxasında aydın dedim. Elmir bala, Elmir Kürdəmirli. Buradan Şirvan torpağını, Kürdəmir elini salamlayaq. Elmir bala, Kürdəmirlər sənə çox istəyir hamısı. Bütün Azərbaycan istəyir. Ancaq Kürdəmirdə Ələddin Amin, Gündüz Amin hamısını salamlayır. Bütün xalqımızın qabaqdan gələn Novruz bayramını təbrik edirik. Allah hamıya burcu bərəkət, can sağlığı, xoş günlər arzuluyuruq. Ya Allahın adı, Elmir bala, hazır? Buyur.